Erməni mediası ve sosial şəbəkədə aktiv olan ermənilər 24-25 fevral tarixlərində cəbhədə baş verənlərlə bağlı fikirlərini bölüşüb, narahatlıqlarını ifadə ediblər. Hafta azı da pardığı araşdırma nəticəsində məlum olub ki, sadə ermənilər döyüşlərinin aktiv fazaya keçməsindən narahatdırlar. Cəbhədən həyəcanlı xəbərlər gəlməkdə davam edir. Vəziyyət kritikdir. Qardaşım da əskərdir. Bayaq telefonla danışdı. Dedi 3 maşın yaralı və meyitləri daşıyıb. Qardaşım üçün çox narahatıq. Eşitdiyimə görə 70 ölü, 300 yaralımız var. Hazırda Ağdərədəyəm. Burada panika hökm sürür. Bayaq bir əskər gördüm. Əlində təcili yardım qutusu vardı. Deyir, belə getsə, buradan çıxas olacaq. Ermənistan hökuməti tüklərlə döyüşü Qarabağlıların öhdəsinə buraxıb deyəsən. Hələ ki itkilərinin sayını gizlədəcəklər. Mardın birindən bir-bir iki-iki çıxaracaqlar ki, hər gün itki veririk. Bayaq xəbər verdilər ki, Berddən bir nəfəri öldürüblər. Özüm üçün yox, amma oğlum üçün qorxuram. Gələn il əskər getməlidir.